Azərbaycan-Ermənistan sərhədində törədilən hərbi təxribatın məsuliyyəti tamamilə erməni tərəfinin üzərinə düşür. Bunu CBC müsahibəsində fransalı tarixçi Maksim Gaun deyib. Bildirib ki, separatizmin təzahürü və münaqişələrə təhrik Ermənistanın xarici siyasətinin tərkib hissəsi olaraq qalır. Etnik təmizləmə Ermənistan üçün yeni bir şey deyil. Erməni tərəfi bunu tarix boyu tətbiq edib. Məsələn, 1918-20-ci illərdə də mülki şəxslərə qarşı etnik zorakılıq hadisələri baş verib. Çoxsaylı faktlar təcavüzkar siyasətin Ermənistanda dərin köklərə sahib olduğunu sübut edir. İkincisi, bildiyiniz kimi, BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi Azərbaycan ərazilərinin dərhal azad edilməsini tələb edir. Bəlkə Yerevana qarşı heç bir təzyiqin olmaması Ermənistanda cəzasızlıq hissi yaradır. Fransadan olan tarixçi əmindir ki, faşist nicdə ideologiyası Ermənistanda dövlət səviyyəsinə təbliğ edilir. Söhbət 2-ci Dünya Müharibəsinin əvvəlində Nasist Almaniyasının hakimiyyəti ilə əməkdaşlıq edən Karegin Ter Arutyunyandan gedir. Onun əllərində minlərlə dinc sakinin qanı var. Çox vaxt Azərbaycana qarşı təxribatlarda iştirak edən və mülki şəxsləri qəsdən atəşə tutan erməni hərbçiləri məhz bu cinayətkarın Karegin nicdənin adını daşıyan medalla təltif olunurlar. Another important aspect is Armenia is only Erməni təxribatının digər vacib məqamı koronavirusla əlaqədar durumdur. Ermənistan Cənubi Qafqaz bölgəsində yeganə dövlətdir ki, burada COVID-19-la bağlı vəziyyət fəlakətlidir. Gürcüstan və Azərbaycanda vəziyyət daha yaxşıdır. Güman ki, Paşinyan diqqəti uğursuz siyasətdən və daxili problemlərdən yayındırmaq üçün bu hərbi oyunu qurub. Maksim Gaun özü də dəfələrlə erməni millətçilərinin təhdidləri ilə üzləşib. Uzun illərdir ki, fransız tarixçisi qondarma erməni soyqırımı ilə bağlı uydurmaları üzə çıxarmaq üçün böyük işlər görür. Və o əmindir ki, erməni diaspora arasında indinin özündə də irqçi ideologiyasının elementləri mövcuddur. Fərəh Əliyeva, Ülviyyə Sabirqızı, Şəmsdən Məmmədov, Sibisim.